Kanalımıza müraciət edən Ağcabədi rayonu Boyad Qaraxanlı kənd sakini Sədaqət Babayeva bildirir ki, 16 ildir Bakıda Balaxanıda yaşayır. Evin kupçası və bələdiyyə sənədləri ilə icazə kağızı var. Qızı dünyasını dəyişdiyinə görə az yaşlı nəvələri hazırda onun himayəsindədir. Ancaq bir müddət əvvəl Sokarın əməkdaşları gəlib, onu burada yaşamaq olmaz, bu ərazi mədən ərazisidir deyə evini söküblər. Sədaqət Babayeva kanalımız vasitəsilə dövlət başçısı Cənab İlham Əliyevdən kömək istəyir və xahiş edir ki, ona yenidən burada ev tikməsi üçün şərait yaradılsın. Gəlin həmin şikayətçinin müsahibəsini dinləyək. Anam, özünüzü təqdim edin. Ağcabədi rayonunun Boyad kəndindənəm, Qaraxanlı kəndi, Sovetlik Boyad olub. Qeydiyyatım oradır, yəni orada yaşamıram. Burada yaşayır. 16 ildir Balaxanı qəsəbəsinin 2-ci mədən küçəsində yaşayıram. Bu kəndin xeyrinə, şəhərinə burada yaşayırım. Nədir anam, problem nədir, de görürüm. Problem odur ki, bu kənddə görürsünüz, bir dənə ev çıxıb deyə bilməz ki, mənim qubcam var. Bu hamısı mədəni yeridir. Burada əgər qanunsuzdursa, bu bələdiyyə bu sənəti maniyə veribdir, peçətində vurub, mühürü hardan alıb vurub ona. Niyə verib bu saxta sənəti maniyə? Bu qazı sayqacı işığı hökumət verir, dövlət verir. Bunu maniyə verib, mən vergi ödəyirəm. Mən bunları qazı, işıq, su, sayqacım var. Mənim yaşayış yerim buradır. Uşaqlarım burada məktəbə, nəvələrim burada məktəb oxuyur. İki uşaq məktəb oxuyub, çıxıb gediblər. Bir ailə qurub, nəvələrimin biri Türkiyədə Axırıncı Kurs Universitetdədir. Bir, iki dənə də baxaz yaşlı qızım təzə ölüb, 3 aydır rəhmətə gedib. Onun oğludur, 7 yaşında bir körpə, 12 yaşında da bir qızı, burada Balaxanda. Buradan Ali Baş Komandamıza müraciət edirəm. Mənim hörmətli Mehriban xanıma, hər birini sizdən xahiş edirəm, mənə kömək edəsiniz. Mənim evimin tikilməndə söküb soğukar yerə, bunun bərf olunmağında mənə kömək edəsiniz. Burada qalırsınız hal-hazırda? Burada qalıram. Yağan yağış evin içində olur, çünki üstü yoxdur, üstü vurulmayıb, hazırla tutmuşuq üstü. Yedəyimdə yetim uşaq var, qızım rəhmətə gedib, 3 dənə yetim yedəyimdədir, az yaşdır. 7 yaşında körpə, 12 yaşında bir qız uşağı, 7 yaşında oğlan uşağı, burada 269 nömrəli məktəbdə təhsil alır. Bu uşaqlar harada hamamlansın, harada çimsin, harada istirahət görsün, nətər təhsil alsınlar. Demə, pis vəziyyətliyəm. Bir o otaqdır, bura. Buraya iki otaq, bir zal idi. Söküblər, bir dədənin, bəli, biri bu otaqdır, burada zaldır. Bəli, bir də burada zaldır. Belə onu söküb. Elə bu fəsildə, 92-ci ildən bura qədər olub bu il. O örlü, üstü dolub bunun, üstü. Damından yağış yağırdı, damın dəyişdi, polu çürümüşdü. Polun dəyişməyə görə gəldilər, söküblər yerə. 50 nəfər adam gəlmişdi. Bu qoçular niyə gedib Qarabağda döyüşmədi? Niyə gedib orada? O mənim üstümə bir qadınla, bir zəif qadının üstünə gəldilər, yetim yəsi, 75 yaşında arvadı, tutdular yerdə, yıxdılar yerə, gücüm də çatmadı heç birinə. 50 adam tökülmüşdü bura, soqarı, polisi, bir də sovet səbiri, icrası. Xahiş edirəm, hörmətli prezidentimiz, Cənab İlham Əliyev, mənə bu evimin bərpa olmağında kömək edəsiniz. Sizdən kömək gözləyirəm, dəstək gözləyirəm. Mənə evimin bərpa olmağına icazə verdirəsiniz.